Qurban bayramına sayılı günlər qalıb. Elə buna görə də bugündən qurbanlıq heyvanların onlayn satışı başlayıb. Artıq vətəndaşlar öz qurbanlıqlarını indidən seçə bilərlər. Qeyd edək ki, satılan qurbanlıqların əksəri yerli təsərrüfatlara məxsusdur. Qurban bayramı ilə əlaqədar satışa çıxarılan heyvanlar əsasən yerli təsərrüfatlara məxsusdur. Bundan başqa Dağıstan və digər qonşu ölkələrdən də qurbanlıqlar dövlət xətti ilə ölkəmizə gətirilib. Aqrar Tədarük və Təçizat Açıq Səhimdar Cəmiyyətindən verilən məlumata görə həmin heyvanların onlayn satışı üçün nəzərdə tutulan portal bugündən alıcıların istifadəsinə verilib. Onlayn şəkildə qurban sifariş etmə proseduru olduqca sadədir. Bunun üçün istər mobil telefon vasitəsilə, istərsə də kompüter vasitəsilə sifarişinizi edə bilərsiniz. Qurbanlıq kənddən az saytına daxil olduqdan sonra burada sifariş et bölməsi var. Bura daxil olursunuz. Daha sonra bir sıra vacib məlumatlar sizdən tələb olunur. Bu məlumatlar ad, soyad, şəxsiyyət vəsiqəsinin fin kodu, daha sonra mobil nömrə və digər zəruri məlumatı bu xanalara doldurduqdan sonra istifadəsi şərtlərini qəbul edib qurbanınızı sifariş verə bilərsiniz. Qurbanlıqlar vətəndaşlar üçün 3-8 dərəcəsində təklif olunur. 12-14, 15-17 və 18-21 kiloqramda. Belə ki, vətəndaş həm çəki dərəcəsini özü seçə bilər, həmsinin qurbanlığı götürmək istədiyi satış məntəqəsini, ünvanı və tarixi özü bəyan edə bilər ki, mən 20-si və yaxud da 21-i filan məntəqədən filan saatda qurbanlığımı əldə eləmək istəyirəm. Bir vətəndaş maksimum 3 qurbanlıq sifariş edə bilər. Həmçinin qurban sifariş edənlərə sifarişin təsdiqi ilə bağlı əlavə SMS də göndəriləcək. Qeyd edək ki, portalda sifarişlər 19 iyul saat 00:00-adək davam edəcək. Qurbanlıqların dəyəri hər kiloqram üzrə 12 manat 50 qəpikdən hesablanaraq ödəniləcək. Vətəndaş qurbanlığı sifariş edərkən ilkin olaraq 20 manat məbləğində ödənişi portal vasitəsilə, kart vasitəsilə ödəyir. Daha sonra qalan məbləği isə satış məntəqəsindən qurbanlığı əldə edərkən nağd şəkildə ödəyir. Bundan başqa vətəndaşlar Qida Təhlükəsizliyi Agentliyinin saytına daxil olaraq oradan da fərdi təsərrüfatlardan gətirilən qurbanlıqları sifariş edə bilərlər. İslam Əşrəfov, Ceyhun Rızayev, Təbriz Şıxbabayev, Xəzər Xəbər. Sizə daha bir qəhrəmanımızı tanıdım.